Lana, çok təəssüf edirəm ki, ananız 2005-ci ildə dünyasını dəyişmişdir. İzləyək. Burada sənədlərdə səhv var. Çünki 66 yazılıb orada gördüyün kimi. Başqa sənədlərdə 1945-ci il yazılıb. Əslində isə gördüyün kimidir. Anam bir prokurorla evlənir. Sənə atdıqdan sonra. Sənə qədər həyatında hər şey dibdəydi. Sonra hər şey dəyişilir həyatında. Həftədə 2 dəfə ananın qəbri üstünə gələn həmən prokuror olur. Bəlkə o qız gəlibdi, anasını tapıbdı, deyir. Çünki Marina ölərkən ona vəsiyyət etmişdir. O kişi də bilməz ki, bir gün səni axtarıram da bu sirr açılacaq. O, həmən qəbirsanlıqda nəzarətçiyə tapşırır ki, siz o qızı bu qəbrin üstündə görən kimi mənə zəng eləyin. Yəni, anan sənin haqqında ona bütün məlumatları vermişdi. Yəni, anan həyatının o dibdə olduğu vaxtda sənə atsa da, heç vaxt unutmayıbdı. Amma övladlığa verildiyin üçün tapılmamısın. Ömrünün son gününə qədər bir gün gəlib onu axtaracaqsan deyə gözləyir. Nə qədər sənə yaxşı baxsalar da, o qadın, mən o sənin ögey ananı da alqışlayıram. O möhtəşəm bir qadındır. Səni övladlığa götürən o qadının qarşısında baş əyirəm. Sənin kimi tərbiyəli, ağıllı, gözəl bir, sevgi dolu bir qız yetişdiribdir. Və bir çox sirlər, icazə verirsən, onu sabah deyim sənə.